sə deyir ki 1883-cü ildə İrəvan şəhərinin 18766 nəfər əhalisi bax orada da yazılıb 1866-cı ildə isə 27246 nəfərin dən 23626 nəfəri, yəni 85.2% Azərbaycanlı idi. Bəli. 1883-dən gedir hələ söhbət. Biz də bilirik ki, artıq Tükmənçay bağlanmışdı, də bağlanmışdır, Gülustan müqabiləsində bağlanmışdır. 28-ci sonuncu Tükmənçay müqabiləsi oldu da onların xeyrinə olan. Bu Ermənnin öz etrafıdır. Doğrudur. Bu erməninin öz etrafıdır ki, məsəl ermənilər bunu bu biz bunlardan necə istifadə etməliyik və bu etraflardan. İndi artıq 1883-dən dediyimiz kimi gəlirik. Bu etraflarçı var Azərbaycanlılarla bağlı. E, yaxşısız? Bəlkə bir qısa ara verək. Qısa ara verək zəhmət olmasa, qısa ara verək. Ha, verək. Qısa biraz, ara verək. Qısa ara verək. A, Olur.